Salam əziz izləyicilər, sizlərlə birlikdə hesab əməlləri mövzusunu öyrənəcəyik. İçərisində məntiq olan bütün dim imtahanlarında bu mövzuya aid suallarla qarşılaşırıq. Gəlin vaxt itirmədən sual nümunələrinin üzərindən mövzunu öyrənək. Tövsiyə edirəm ki, hər bir sual nümunəsində videonu dayandırıb, sualı özünüz cavablandırmağa çalışasınız. Daha sonra cavabınızın doğru olub-olmadığını videonu izləməklə öyrənə bilərsiniz. Bu nümunədə baxırıq ki, n və s toplanılır. Aşağıda h yazıb birinci mərtəbədə. Bu iki halda mümkündür. Ya n üstəgəl s elə bərabərdir h-a, ya da ki, n üstəgəl s bərabərdir 10 üstəgəl h-a. N üstəgəl s h rəqəmini versə, burada sadəcə biz h-ın özünü alırıq. Amma n üstəgəl s ondan böyük bir ədəd versə ki, bu onu biz yadda saxlayırıq, keçiririk bu biri tərəfə. H-ı da olduğu kimi bu təklik mərtəbəsində yazırıq. Biz bunun hansı şəkildə olduğunu müəyyən etmək üçünsə, ikinci sütuna baxırıq, yəni onluq mərtəbəyə. Burada da yenə də s ilə n toplanılır. Əlbəttə ki, n üstəgəl s, s üstəgəl n toplananların yerini dəyişəndə cəm dəyişmir. Ona görə də biz bilirik ki, burada bir yadda qaldığına görə, yəni s üstəgəl n ondan böyük bir ədəd olduğuna görə bu 9-un altında heç bir rəqəm yoxdur. Əgər s üstəgəl n bir rəqəm versəydi, elə biz bu aşağıda 9-un yazıldığını görərdik. Əgər ki, bu 9 10 edibsə, bu o deməkdir ki, n üstəgəl s ondan böyük bir ədəddir. Belə çıxır ki, bax, həmən bu elə ikinci onluq mərtəbəsində s-in üzərinə n gələndə 17 etməlidir ki, 17. Bu 1 də üzərinə gələndə bu 8 olsun. Belə çıxır ki, h-ın yerində 7 olmalıdır ki, n üstəgəl s 17. Bu da bunların birinin 9, birinin 8 olduğunu göstərir. Yenə də ikinci mərtəbədə n üstəgəl s bu yenə də 17 eləyir. Ancaq burada yadda qalan 1 üzərinə gəlirik, 8 alınır və yadda qalan 1 də bu 9-un üzərinə gələndə 10 edir. H-ın qiyməti nəyə bərabərdir? 7-yə. Keçək digər sualımıza baxaq. Bu sual nümunəsində isə alt-alta 3 2 rəqəmli ədədimiz var. Sn, nh, hs. Və biz baxırıq ki, bu 3 rəqəm alt-alta toplanılıb, təklik mərtəbəsində n yazılıb. Baxın, 3 bir-birindən fərqli rəqəmin cəmi ki, bunların içərisində 0 ola bilməz. Çünki hər biri bu 2 rəqəmli ədədlərdə birinci mərtəbədə yazılıb, onluq mərtəbəsində. Bunlar ən belə götürək, minimum qiyməti 6 ola bilər. Yəni 1 üstəgəl 2 üstəgəl 3. 6 ola bilər. Maksimum qiyməti isə 9, 8 və 7. Bir-birindən fərqli ən böyük rəqəmləri yazsaq 24 olacaq. Amma bu nümunədə biz baxırıq ki, bu n keçib aşağıda yazılıb. Bu hansı halda mümkündür? H və s-in cəmi 10-a bərabər olsun. Əlbəttə, h və s-in cəmi bir-birindən fərqli 2 rəqəmin cəmi 20-yə bərabər ola bilməz. H və s-in cəmi 10-a bərabər olmalıdır ki, biz onu bir yadda saxlayaq. N-i də olduğu kimi aşağı hissədə yazaq. Belə çıxır ki, h üstəgəl s bərabərdir 10-a. H üstəgəl s 10-a bərabərdirsə, bu nümunədə isə baxırıq ki, yenə də burada h ilə s var ki, bu 10 edir. N də aşağı yazılmalıdır. Amma nə yazılıb? H yazılıb. Bu o deməkdir ki, n üstəgəl 1 də bərabərdir nəyə? H-a. Və bu s yalnız nə qiymətini ala bilər? 1 qiymətini ala bilər. S 1 qiymətini alırsa, onda h da olmalıdır 9. S də 1. Nəyə görə? Çünki cəmi 10 eləməlidir. Yazıram h-ın üzərinə 9, s-in üzərinə 1. N də bilirik ki, h-dan 1 vahid kiçikdir. Çünki n üzərinə 1 gələndə h edir. Deməli, n də 8-ə bərabərdir. Nəticədə bu iki ədəd nə olur? 19 üstəgəl 18. Cəmi nə edəcək? 37. Digər nümunəmizə baxaq. Burada n-in üzərinə h gələndə s edir. S-in üzərinə r gələndə nh edir. Baxın, s üzərinə gəl r. Bu iki bir-birindən fərqli rəqəmi. Əgər burada sadəcə təklik mərtəbəsində duran bir rəqəm deyilsə, önündə onluq mərtəbədə də bir rəqəm varsa, bu rəqəm ancaq 1 ola bilər. Çünki iki müxtəlif rəqəmin cəmi maksimum biz bilirik ki, 9 və 8. Misal üçün 17 ola bilər.
16 ola bilər, 15 ola bilər. İstənilən halda bu n-in yerində ancaq 1 dayana bilər. Biz n-in 1 olduğunu müəyyən etdik. Digər müəyyən etməli olduğumuz bir şey var. Bu 1-i yazsam bura n-in üzərinə. 1 üstəgəl h s-ə bərabərdir. Yəni h üstəgəl 1 bərabərdir s-ə. Bu nə deməkdir? S h-dan bir vahid böyükdür. İndi diqqətlə baxaq. S-in üzərinə r gəlirəm. Özündən bir vahid kiçik olan bir rəqəm yazılıb təklik mərtəbədə. Bu bir halda mümkündür. Hansı rəqəm qoyursunuzsa S-in yerinə qoyun. 6, 5, 8, 7. Bax, tutaq ki, 7 yazıram. 7-nin üzərinə nə gəlsən, ondan bir vahid kiçik rəqəmi təklik mərtəbəsində yazarıq. Yəni 6-nı. 7-nin üzərinə ancaq 9 gələndə 16 yaza bilərik. Deməli, nə olursa olsun, S-də, H-da R 9-dur. Bu dəyişməzdir. R 9-a n 1-ə bərabərdirsə, cəm nəyə bərabər olacaq? 10-a. Keçək digər nümunəmizə baxaq. Bu nümunədə isə 4 dənə R-i alt-alta yazıb, təklik mərtəbədə. Və bunları toplayanda sonuncu rəqəm 2 alınıb. Bu hansı halda mümkündür? Mən R-ə 2 qiymət verəndə bu mümkün ola bilər. Ya R 3-ə bərabərdir. 2. 3-ü 4 dəfə 3-ümüz toplayıram alt-alta eləyir 12. 2 yazıram 1 yadda qalır. Ya da ki R-imiz 8-ə bərabərdir. Çünki 4 dənə 8-i toplayıram 32 eləyir. 3 qalır yadda, 2-ni yazırıq bura. Gəlin hər iki ehtimalda nəzərdən keçirək. Misal üçün bu R 3 olsa nə baş verər? R 3 olsa 12 edir. Bura nə keçdi? 1. 1, 12 elədiyinə görə 1-i yazacağıq bu tərəfdə. 3 dənə n-in cəmi. Deməli, 7 etməlidir ki. Bu 1-i də üzərinə gələndə bu nə eləsin? 8. 3 dənə n-in cəmi. Sonu 7 ilə bitən bir ədəd olmaq üçün, yəni təklik mərtəbəsində 7 dayanması üçün, bu ancaq n-lər 9 ola bilər. Başqa cür mümkün deyil. 3 rəqəmin cəmi nə 7 eləyə bilər, nə 17. Bu ancaq 27 eləyə bilər. Çünki 3-ə bölünən təkcə odur. 27 də 3-ə bölünən olanda, deməli, n olur onda 9. Deməli, r-in 3 olduğu ehtimalda n nəyə bərabər olur? 9-a. Yaxşı, n 9-a bərabər olsa, bu edir 27. Bura yadda nə qaldı? 2. 2 keçib bu tərəfə. 7-dən həmən bu yadda qalan 2-ni çıxsaq, qalır 5. Deməli, bu 2 dənə m-in cəmi ya 5, ya 15 etməlidir ki, misal üçün deyirəm. Üzərinə bu 2 də gələndə, bura 7 yazılsın. Amma mən baxıram ki, bu alınmaz axı, 2 dənə m. Bu cüt ədəd olmalıdır. Deməli, r-in 3 olan ehtimalı doğru çıxmadı. Bizə indi r-in ancaq qaldı nəyi? 8 olduğu variant. Əlbəttə ki, bu düz çıxacaq, amma biz yenə də nümunə olduğuna görə yoxlayırıq. 4 dənə 8-imiz, 32. Nə yadda qaldı? 3. 2-ni yazdıq bura, 3 yadda qaldı. Həmən bu yadda qalan 3-ü 8-in içərisindən çıxırıq, edir 5. Yəni, 3 dənə n cəmi. 3-ə bölünən nə var ancaq? Sonu 5 ilə bitən. 15. 15 olmalıdır ki, biz bu 3-ü də gələndə üzərinə bu olsun 18. Əgər 3 dənə n-in cəmi 15 olması üçün n-in biri də nəyə bərabər olmalıdır? N də bərabər olmalıdır 5-ə. N 5-ə bərabərdirsə 3 dənə 5, 15, 1 yadda qalır. Bax, həmən bu yadda qalan biri, indi bu 7-dən çıxardıram ki, 7-dən biri çıxanda qalır 6. Onda da n üçün 2 ehtimal var. Ya 2n 16 eləməlidir, ya 2m 6 eləməlidir. 2m 16 eləsə, m-in də qiyməti 8 olur. Axı biz r-ə 8 qiyməti vermişik. Burada şərtdə də deyir ki, eyni hərflər eyni, fərqli hərflər isə fərqli rəqəmləri göstərir. Belə çıxır ki, m-imiz 8 ola bilməz. M üçün bir ehtimal qalır. M nə olur? 3. M də oldu 3. M 3 olanda, əlbəttə bizə lazım olanları burada tapdıq, 8 və 3. Amma doğru olub-olmadığını, qanuni olub-olmadığını yoxlamaq üçün L-i də yoxlayaq. Görək düzgün qiymət alınır, əlbəttə ki. L-in də qiyməti olur digərlərindən fərqli, əlbəttə ki, elə 7. Bu da L-in qiymətidir. Bəli, baxırıq ki, bu qanuna uyğunluq şərti ödənilir. M3, R 8 olduğuna görə cavab olur A variantı, 11. Digər nümunəmizə baxırıq. Bu nümunədə 7 üzərinə 5 gəlsək, bax bu təklik mərtəbədə duran rəqəmləri toplayırıq. 7-nin üzərinə 5 gələndə 12 eləyir. Əlbəttə son rəqəm 9-dur.
Bunu toplayanda h-ı da üzərinə gələndə 19 eləməlidir. 29 edə bilməz ki. Deməli, h onda nəyə bərabər olacaq? 7 və 5 12-dirsə, h 7-yə bərabər olmalıdır ki, bunları toplayanda 19 eləsin. H-ı buradan tapdıq. Bir də qalıb yadda. 9 üstə gəl 4, 13. Bu yadda qalan bir də gəlirəm. Elədi 14. 14-ün üzərinə nə gələndə 17 edir. S-imiz nədir? 3-dür. İndi növbətisinə baxırıq n-ə. Yenə də burada 1 yadda qalıb. 1-in üzərinə n, yenə də üzərinə 1 gəlirik, eləyir 6. Yəni 2-nin üzərinə n gələndə 6 eləyir. 2-nin üzərinə nə gəlməli ki 6 eləsin? 4 və artıq bizə məlumdur ki, n 4, s 3, h 7-dir. Bu halda cavabımız da olur 14. D variantı. Digər nümunədə isə alt-alta 4 dənə 3 rəqəmli ədədlər verilib. Və biz burada baxırıq ki, 2s, 2n, bax, təklik mərtəbədə. Bunların cəmi son n-lə bitən bir ədəd verir. Belə çıxır ki, bu 2s-lə bu n, yəni 2s üstə gəl n ya 10 eləməlidir, ya 20. Ki, n də təklik mərtəbədə yazılsın. Baxıram ki, burada 2s-lə n-i toplayanda burada 20 etdiyinə görə 2 yadda qalıb. Belə çıxır ki, bizim 2s plus n-imiz 20-yə bərabərdir. Və burada da görürük ki, aşağıda s yazılıb. Düzdürmü? 2sn 20, üstə gəl s. Burada əslində s yazılmalı idi. Düzdürmü? Amma yazılıb n. Nəyə görə? Çünki 2 yadda qalanı da gələndə üzərinə s-in. S olur nə? N. Yəni, n-in s-in üzərinə 2 gələndə n eləyir. Gəlin bunu burada əvəz eləyək. Yəni 2s üstə gəl, s üstə gəl 2 bərabərdir 20-yə. Belə olan halda 3s-imiz 2-ni keçirdik bu tərəfə 18-ə, s də bərabərdir 6-ya. S 6-ya bərabərdirsə, ondan 2 vahid böyük olan n-imiz nəyə bərabərdir? 8-ə. Ki, burada bu rəqəmləri yerinə qoyub yoxlaya bilərsiniz. Misal üçün, bu 6-dırsa, 8, 6, 8. Cəmi nə edəcək? 28. Bura yazılıb 8. Bu dəfə cəmi nə edəcək? 20, bu da 6. Üstünə gəlirik ki, 8, 8 və 2. Bu şəkildə. Keçək digər sualımıza baxaq. Burada isə Z, H, N alt-alta toplanılıb və görürük ki, hər sütunda eyni rəqəmlər toplanılıb və aşağısında bir rəqəm eləyib. Və bizə deyir ki, minimum R vurulmuş S. Bunun minimum qiymətini əldə etmək üçün S-in də, R-in də minimum qiymətlərini tapıb bir-birinə vurmaq lazım. S-in minimum qiymətini əldə etmək üçün əlbəttə ki, burada heç biri sıfıra bərabər ola bilməz. Nə Z, nə H, nə N. Neyinirik? Bunlara ən kiçik qiymətləri veririk, bir-birindən fərqli. 1, 2, 3. Ki, bunların cəmi nə eləyir? 6. S-in ala biləcəyi ən kiçik qiymət 6-dır. Bəs N üstə gəl H da R-ə bərabərdir. Nəzər alaq ki, N, H burada da var. Ki, bunların biri 1, digəri 2 olsa, ən kiçik qiyməti almağımız üçün. R də eləyəcək nə? 3. 3 vurulmuş 6 nəyə bərabərdir? 18-ə. Digər sual nümunəsinə baxaq. Bu isə çıxma əməlləri ilə bağlıdır. LMN çıx NM. Diqqətinizi çəkdisə, bu 3 rəqəmli ədədin tərsidir. Yəni, 3 rəqəmli ədəddən onun tərsi çıxılır. Və bununla bağlı sadə, yadda qalan bir qaydamız var. Əgər bir 3 rəqəmli ədəddən biz onun tərsini çıxsaq, kənardakı rəqəmlərin cəmi 9-a bərabər olacaq, mərkəzdəki rəqəm də 9 olacaq. Yəni, bu əslində çox sadə bir qaydadır. Necə ki, biz bilirik ki, n l-dən kiçik olduğuna görə buradan 1 gətirmişik. Buradan 1 gətirdiyimizə görə m çıx 1 olub. M çıx 1-dən m-i çıxanda, əlbəttə, buradan yenə 1 kömək gətir və özündən bir vahid böyük bir rəqəmi çıxdığımıza görə B-nin yerində də həmişə 9 alınır. Yəni, bu qanun uyğunluğu bütün 3 rəqəmlərdən onun tərsini çıxanda özünü göstərir. Belə çıxır ki, B-miz 9-a bərabərdir. A ilə C-nin də cəmi 9-a bərabərdirsə, nəticə olaraq nə əldə edəcəyik? 18. Bir digər sual nümunəsində isə NS-dən SN, yəni 2 rəqəmli ədəddən onun tərsi çıxılıb.
Bununla da bağlı yenə də standart qaydamız var. Burada əldə etdiyimiz nəticədə R və Z-in cəmi 9 eləməlidir. İstənilən bir rəqəmlərlə bu ədədi düzəldib özünüz də yoxlaya bilərsiniz. Mənə elə gəlir ki, bir neçə dəfə yoxlasaz, bu sizin üçün də yadda qalan olar. Biz baxırıq ki, n çıxılmış s-in qiyməti verilib qarşısında 3-ə bərabərdir. Və bilirik ki, burada n-dən 1 vahid götürdüyümüzə görə s daha kiçikdir axı. Biz əlbəttə ki, bir ədəddən onun tərsini çıxanda 2 rəqəmli ədəddən böyükdən kiçiyə çıxırıq da və burada s n-dən kiçik olduğuna görə bir rəqəm buradan götürmüşük çıxa bilmək üçün. Belə çıxır ki, n-dən s çıxanda normalda 3 eləyir, amma burada n bir vahid kiçildiyinə görə burada n-dən s çıxanda r-imiz nə edəcək? 2 edəcək. R 2-dirsə, bunların cəminin 9-a bərabər olması üçün z nəyə bərabər olacaq? 7-yə. Bizə də deyir ki, r vurulmuş z, yəni 2 vurulmuş 7, bunun da qiyməti nə edəcək? 14. Digər sual nümunəmizdə isə biz baxırıq ki, s-dən 3 çıxanda r qalır. R-dən 1 çıxanda 6 qalır. Əlbəttə ki, bu r-in yerində biz bilirik ki, 6 və 1-in cəmi var. Və yaxud da bir vahid buradan köməyə gəldiyinə görə burada 6 üstəgəl 1, üstəgəl bu 1 yadda qalanda gəlsək, bu eləyir 8. Bu iki hal mövcuddur da, ya r 7 olmalıdır, ya da ki 8. Amma bilirəm ki, 7 ola bilməz. Nəyə görə? Çünki bu s-imiz s-dən 3-ü çıxanda r qalması üçün ki, r daha böyük bir ədəddir də, belə çıxır ki, buradan bir vahid köməyə gətirmişik. Yəni, r-imiz bir vahid azalıb. O bir vahid azalan r-dən də 1 çıxanda 6 qalırsa, deməli r-imiz 8-dir. R-in 8 olduğunu bildik. R 8-dirsə, burada nədən 3 çıxanda 8 qalır? Əlbəttə ki, 11-dən 3 çıxanda 8 qalır. Deməli, s də 1-ə bərabərdir. Və mən burada baxıram ki, yenə də s-dən r çıxmaq üçün 1 buradan gətirdiyimizə görə n bir vahid kiçilib. N bir vahid kiçiləndə nə olub? R. Deməli, r 8-dirsə, n də nə olacaq? 9 olacaq. Keçək digər sualımıza. Burada da həmçinin 3-dən n çıxıb, r qalıb. R-dən s çıxıb, 1 qalıb. N-dən 3 çıxıb, 1 qalıb. N ya 4 ola bilər, ya da 5 ola bilər. Bu ikisindən biridir. Mən baxıram ki, bu 3-dən n çıxanda r qalması üçün həmçinin bu s-dən də r çıxıb, nəticə olaraq yenə də r əldə etmişəm. Belə çıxır ki, 3-dən n çıxmaq üçün buradan bir vahid kömək gətirirəm. Burada bir vahid kömək gətirirəm. S-imiz yenə də r-dən kiçik olduğuna görə buradan da bir vahid gətirmişəm. Bu o deməkdir ki, n-imiz 5 ola bilər. N 5-dirsə, 3-dən 5 çıxanda 8 qalır və 8 bir vahid azaldığına görə olur burada 7. 7-dən nə çıxanda 1 qalır? 6 çıxanda 1 qalır. S-in qiyməti 6, R-in qiyməti 8, N-in qiyməti də 5-ə bərabərdir. Keçək digər sual nümunəmizə. Baxaq. Burada vurma əməlləri ilə bağlı baxırıq. S, N, Z birinci mərtəbədə nəyə vururuq? 4-ə. Düzdürmü? Və yazırıq bunu hansı sətirdə? Birinci sətirdə. 1272 eləyib. Bu o deməkdir ki, S, N, Z bu ədədi 4-ə vuranda 1272 eləyirsə, 1272-nin əməliyyatı tərsini eləyib. 4-ə bölürəm, 1272-ni də 4-ə böləndə alınır 318. 318. Bəli, 318. 318 alınır. Mən artıq burada 3-ü də, S-i də tapdım, N-i də tapdım, Z-i də tapdım. Bir qaldı R-in qiyməti. Və burada baxıram ki, toplananda 2-nin altında heç bir şey yoxdur. Və bu, olduğu kimi gəlib düşür aşağı. Deməli, R-in də qiyməti nədir? 2-dir. Cəmi nə edəcək bunların? 14. Digər sual nümunəsinə baxaq. S-i 5-ə vururuq, R eləyir. N-i 2-yə vururuq, Z eləyir. R-i Z-ə vururuq, 30 eləyir.
Mən burada R vurulmuş Z 30-a bərabərdir. R-in yerinə nə yaza bilərəm? 5S. Düzdürmü? Çünki S-i 5-ə vururam, R alım. Yazıram 5S. Vur. Z-in yerinə də yazıram 2N. 2N. Bərabərdir nəyə? 30-a. Və burada bu vuruqları kənara çıxartsaq, 10 vurulmuş SN bərabərdir 30-a ki, hər iki tərəfi, bərabərliyin hər iki tərəfini 10-a bölürəm. S vurulmuş N bərabərdir nəyə? S vurulmuş N alınır 3. Bu hansı halda mümkün ola bilər? Əlbəttə ki, söhbət natural ədədlərdən gedir. Bunlardan biri 1-ə bərabərdir, biri də 3-ə bərabərdir ki, bunların hasili də 3 olsun. Belə olan halda 1 üstəgəl 3 nə edir? 4. A variantı. Keçək digər sual nümunəmizə baxaq. Burada IS ədədini vururuq N-ə 184 alınır. IS ədədini vururuq H-a 138 alınır. Və burada son magistr imtahanında belə bir sualla qarşılaşmışdıq. İlk öncə nə edəcəyik birinci mərtəbədə? H-ı vuracaq IS-ə ki, bunun nəticəsi burada var. 138. Növbəti mərtəbədə nə edəcəyik? İkincidə. N-i vuracaq IS-ə və bir pillə sürüşdürüb bu biri tərəfdən yazacağıq. Yəni 8-in altı boş qalacaq. O da nə edir? 184. 184. Hər ikisinin qiyməti mənə məlum idi. Onda belə çıxır ki, toplayırıq bunları. 7, 9, 1. 1978. D variantı. Digər sual nümunəmizə baxaq. Xüsusiyyətləri bilmək vacibdir. Burada mən görürəm ki, R-i R-ə vurmuşam. Yenə də R alınıb. Bu iki halda mümkündür. İki rəqəmdə bu mümkündür. Ya R 5 olmalıdır, ya 6. Çünki diqqət etsəz, digər rəqəmləri bir-birinə vuranda sonuncu təklik mərtəbəsində duran rəqəm həmən rəqəmin özü eləmir. Misal üçün, 4-ü 4-ə vuranda 16 eləyir. Sonuncu rəqəm, yəni 14 eləmədi ki, və yaxud da digər rəqəmləri də yoxlaya bilərsiniz. Amma 5-i 5-ə vuranda 25 eləyir. 6-nı 6-ya vuranda 36 eləyir. Deməli, R bu iki rəqəmdən biri ola bilər. 5 və 6. Ancaq aşağıya baxanda 2-ni R-ə vurmuşam, yenə 2 eləyib. Bu xüsusiyyət ancaq 6-ya məxsusdur. Çünki 2-ni 5-ə vursaydım 10 eləyərdi. Bax, o gördüyünüz 2-nin yerində indi hal-hazırda burada 0 olmalıydı. Deməli, əgər 2 durubsa, deməli, R-in qiyməti nədir? 6. R-in qiymətini 6 yazıram bunun üzərinə. Belə çıxır ki, 166-nı birinci mərtəbədə vurmuşam 6-ya. 166-nı 6-ya vuranda edəcək 996. Deməli, M də nəyə bərabər imiş? 9-a bərabər imiş. Yaxşı, bu 166-nı 2-yə vuranda nə edir? 332. Deməli, Z də 3-ə bərabərdir. Cavab oldu nə? C variantı 693. Digər sual nümunəsinə baxaq. HSN vurulmuş ZS-ə. Yenə də xüsusiyyətlərə baxıram. S-i N-ə vurmuşam, S almışam. Z-i N-ə vurmuşam. İkinci mərtəbədə də Z-i vururam da HSN-ə. Yenə də Z almışam. Bu xüsusiyyət ya 1-də var, yəni N ya 1 ola bilər, ya da 6. Ki, 1-i nəyə vursam, yenə də o ədədin rəqəminin özünü alıram və yaxud da ki, 6-nı ancaq cüt rəqəmlərə, misal üçün 6-nı 4-ə vuranda 24. Gördünüz, yenə sonuncu rəqəm 4 alındı. 6-nı 8-ə vuranda 48. Yenə rəqəm, sonuncu rəqəm 8 alındı. Deməli, N-in 1 və 6 olduğu hallarda bu mümkündür. Və mən baxıram ki, 2RKS, yəni 4 rəqəmli alınıb bu 3 rəqəmlini vuranda. Özü də 2 ilə başlayıb. Digər bir xüsusiyyətə baxıram. Bu da diqqətimi çəkdi. Gəlin buna da baxaq. R üstə gəlir. Bunları alt-alta toplayıram. Yenə də R alıb. Bu hansı halda mümkündür? Əlbəttə ki, K-nın üzərinə Z gəlirik. 10 eləyir. 0 yazırıq, 1 yadda. Deməli, 2 dənə R-in üzərinə 1 gələndə yenə də sonuncu rəqəm R alınmaq üçün bunun bir dənə yolu var. Ancaq 9 olanda. Yəni 9 üstə gəl 9 elədi 18. Bu yadda qalan 1 də gəlirəm eləyir 19. İstəyirsiniz başqa bir rəqəm deyək, onu yoxlayaq. 6 üstə gəl 6 12, üstə gəl 1 13. Yenə təkrar 6 eləmədi ki, aşağıdakı rəqəm, sonuncu rəqəm. Deməli bu da R-in ancaq hansı halda mümkündür? R-in 9 aldığı qiymətdir. İndi mən baxıram ki, HSN-i S-ə vuranda
2900 neçəsə əldə eləmişik. Yəni eri də 9 oldu. 2900 KS əldə eləmişik. Bu hansı halda mümkün ola bilər? Mən baxıram ki, digər bir xüsusiyyətə 2 və S. Bunları alt-alta toplamışam, H eləyib. Bilirəm ki, 1 də yadda qalıb. Bu nə eləyir? 3-ün üstünə S gələndə, deməli, 2-nin üzərinə S, bir də 1 gələndə H eləyir. Yəni 3-ün üzərinə S gələndə H eləyir. Bu o deməkdir ki, S hansı rəqəm alırsa alsın, H ondan 3 vahid böyükdür. Bu o deməkdir ki, H 1, 2, 3 ola bilməz. Bu bayaqdan getdi. S də 1 ola bilməz, S 2 də ola bilməz, S 3 də ola bilməz. Niyə görə? Çünki biz axı S-ə 3 qiymətini versək, S-ə 3 qiymətini versək, bu heç vaxt 2 ilə başlayan bir 4 rəqəmli ədəd olmaz. Maksimum onda H da ola bilər 6. Ki bu 2-ni vurub keçmir. Hələ nəzərə alın ki, 2-dən sonra gələn rəqəm də 9-dur. Amma S-ə 4 qiymətini versəm, onda H da müvafiq olaraq ondan 3 vahid böyük nə olacaq? 7. S4, H da 7 olsa, ki bundan sonra gələn rəqəm də yenə 4-dür. Bunları bir-birinə vursam, mən doğrudan da görərəm ki, 2900 neçəsə alınır. Geriyə qalıb bir dənə bu N-i tapmaq. N-i tapmaq üçün də mən baxıram bu dəfə Z-in xüsusiyyətlərinə. Bu Z-i vurmuşam 740 neçəyəsə, Z-i 740 neçəyəsə vurmuşam və nəticə olaraq alınıb, əgər S4-dürsə, 1400 neçəsə. Bu Z-in ancaq 2 qiymətində mümkündür. Düzdürmü? Z-in ancaq 2 qiymətində mümkündür. Z-in qiymətini yazdıq bura, 2. Bu əminliklə bilirik. R-in qiymətini əminliklə bilirik, 9-dur. Z-in qiyməti 2-dir, H-ın qiyməti yazaq bura, 7-dir. S-in qiyməti 4-dür. 2, Z-in qiymətini də bura yazdıq. Cavab onda nə eləyəcək burada? Bax, bu ikinci sətirdə 1492. 1492-ni mən bu 2-yə bölsəm, yəni əməliyyatı tərsinə yerinə yetirsəm, cavab olaraq alıram nə? 746. Deməli, N 1 yox, 6 imiş. N-in qiymətində tapdım 6. Mənə indi lazımdır K-nın qiyməti. Baxıram ki, bura S olduğu kimi gəlib düşüb. Biraz buranı silək, səliqəli görünsün, sizə də tam aydın olsun. S olduğu kimi gəlib düşüb aşağı. K-nın üzərinə Z 2-dirsə, nəyin üzərinə 2 gələndə? 10 eləyir, 0 yazırıq, 1 yaddır. Əlbəttə ki, K da ancaq 8 olanda bu mümkündür. Belə çıxır ki, mötərizənin içərisini toplayıram 17, bu tərəfi də toplayıram 19. 19-dan 17 çıxanda nə qalır? 2. Belə yoldaşlar, sizin üçün seçdiyim bu test nümunəsi və bir neçəsi əslində bu mövzuda sizə verilə biləcək sualların içərisində ən çətinlərindəndir. Mən daha asan test nümunələri seçib sizin üçün daha rahat bir şəkildə izah edərdim. Bu həm mənim üçün rahat olardı, həm sizin üçün də başa düşmək asan olardı. Ancaq bu cür çətin test nümunələri ilə siz qarşılaşanda tək başına edə bilməzdiniz. Maksimum çalışıram ki, test nümunələrinin içərisində bütün ipucuları olsun və mən onları sizə göstərim ki, siz qarşılaşanda bu tip suallarla onu cavablandıra biləsiniz. Bu nümunə bölməyə aiddir, amma çətin test nümunəsi deyil, sual nümunəsi deyil. Mən baxıram ki, bu 40 neçədir? Düzdürmü? Bu da sonu 6 ilə bitən bir ədəddir. Və əlbəttə ki, mən bu 2NS-i bu 40 neçəyəsə böləndə 6 dəfə eləyib, özdə qalıqsız. Bu hansı halda mümkündür? Bu 6-nı mən baxıram ki, bir dənə də xüsusiyyəti var burada. Bu xüsusiyyət yadımdan çıxdı. İlk öncə elə buna baxmaq lazımdır. 0-dan n çıxanda aşağıda yenə n qalır. Əlbəttə ki, bu 8 olduğu kimi gəlir. Bu hansı halda mümkündür? Buradan 1 götürürük, eləyir 10. 10-dan n çıxanda n qalması üçün n-in qiyməti ancaq 5 ola bilər. Ki, belə olanda daha rahat qiymət çıxır. Artıq bunu tapmaq bizim üçün asan da olur. Digərlərini analiz etməyə ehtiyac qalmır. Ki, burada 56 elədi. N-in qiymətini yazdım bura 5. 2408-i 56-ya böləndə S-in də qiyməti çıxacaq buradan 3. Deməli, S vurulmuş N, yəni 5 vurulmuş 3 də eləyir 15. Bildinizdə, yəni söhbət nədən gedir? Burada qalıqsız bölünmə olduğuna görə
2408 böl 43 və yaxud da 2408 böl 56. Yəni, burada bunların yerini dəyişəndə nəticə yenə də eynidir. Yəni, bunu tərsinə, əməliyyatı tərsinə aparırıq burada. 56-nı tapdığımıza görə 2408 56-ya bölürük. Nəticə olaraq alırıq ki, 43 eləyir. Keçək digər sual nümunəsinə baxaq. N S-i 4-ə böləndə 8 dəfə eləyir. Qalıqda da 2 qalır. Yenə də əməliyyatı tərsinə yerinə yetiririk. 4-ü vururam 8-ə. Bu elə bir x-dir ki, NS1 elə bir məchul bir ədəddir ki, bunu 4 yerə böləndə 8 eləyir. Qalıqda da 2. Deməli, burada 4 vur 8. Üzərinə də bu qalığı gəlirik 2-ni. Nəticə olaraq nə edəcək? Yazırıq bura. 34. Deməli, N 3-dür, S 4-dür. Deyir ki, N-i də S-ə vuranda 10 neçəsə alınır? Əlbəttə ki, 3-ü 4-ə vuranda 12 alınır. Bu da D-nin qiymətidir 2. Bunu da yazırıq bura. NS-də 34. 34-dən də 2 çıxanda 32 qalır. Keçək digər sual nümunəsinə baxaq. Bu sual nümunəsində isə N üstəgəl S bölürük N çıx S-ə 7 dəfə eləyir. Qalıqda da 4 alınır. Əlbəttə, bunu bu şəkildə yazsaq biz N üstəgəl S bərabərdir 7 dənə. Əməliyyatı tərsinə eləyirik. 7 dənə N çıx S üstəgəl nə? Həmən bu qalıq. Və biz bunu burada saxlayıram. Sizə daha asan yolunu bu şəkildə göstərirəm ki, N çıx S, N-in minimum qiymətini istəyir bizdən. N-in minimum qiymətində əlbəttə ki. Daha böyük rəqəmlərlə də biz bu nəticəni əldə edə bilərdik. N-in minimum qiymətini istəyirsə, biz gəlin ilk öncə N çıx S-in minimum qiymətini tapaq. N çıx S-in minimum qiyməti nə ola bilər? Əlbəttə ki, bu 3 ola bilməz, 4 ola bilməz və yaxud da daha kiçik rəqəmlər. Nəyə görə? Çünki 4 qalıq qalıbsa, bu o deməkdir ki, böldüyümüz rəqəm 4-dən daha böyükdür ki, o 4 qalıq şəklində qalıb. N çıx S-ə 4-dən böyük verə biləcəyimiz ən kiçik qiymət nədir? 5. Əgər biz N çıx S-i 5 qiymətini versək, yerinə qoysaq, 5 qiymətini. 7 vur 5, 35. Üstəgəl 4 nə elədi? 39. Yəni, N üstəgəl S bərabər eləyir minimum qiymətdə. 39. Gəlin, indi N çıx S-ə də 5 qiyməti vermişik. Baxaq, görək doğrudurmu? N çıx S-ə də 5 qiyməti vermişiksə, indi bunları alt-alta toplasaq, 2N bərabərdir. Müsbət N-lə mənfi S, müsbət S-lə mənfi S bir-birini apardı. 39-un üzərinə 5 gəlirik, eləyir 44. Bu da nə eləyir? N bərabərdir nəyə? 22-yə. N-in 22 qiymətində N-dən S çıxanda 5 qalırsa, S də nəyə bərabər olacaq? 17-yə. İstənilən halda bizə N plus S lazım idi. Bu da 39 elədi. Keçək digər sual nümunəsinə baxaq. S-i 9-a bölürük. N edir, qalıqda 5 qalır. N-i 8-ə bölürük. Z edir, qalıqda 6 qalır. Baxıram ki, Z 8 dəfə N-in içərisindədir. N də 9 dəfə S-in içərisindədir. Burada ən kiçik olan hansıdır? Z. Z-də verə biləcəyimiz ən kiçik qiyməti veririk, yəni 1-i. Bir yol budur. Z-i 1 eləsək, N nəyə bərabər olacaq? 1 vur 8, üstəgəl 6. Nə elədi? 14. Doğrudan da 14-ü 8-ə bölün 1 dəfə. 6 da qalır qalıqda. İndi N-ə verdiyimiz bu 14 qiymətini gətirək yazaq yerində. İndi yenə də əməliyyatı tərsinə eləyirik. 9-u vururuq 14-ə. Bu da eləyir 126. Üstünə də gəlirik bu 5-i. Nə elədi? 131. S-in qiyməti nə olur? 131. Gəlin indi bu S-in qiymətini bura yazaq. 131. Bölə 24-ə. Nə edəcək? 131 24-ə böləndə 5 dəfə elədi 120. Qaldı qalıqda nə? 11. Bunu da yazdıq bura. Və yaxud da bunu digər necə eləmək olardı? Bax, bunun nə demək olduğunu təsəvvür etməyə çalışaq. Mən sizə bunu şəkillə göstərməyə çalışacağam. Baxın, burada belə bir şey çəkirəm. Fərz edin ki, bu S-dir. Müəyyən bir həcmi var da bunun da. Bunu N-ə böləndə neçə dənə N çıxır? 9 dənə N çıxır. Gəlin bunu 9 bərabər hissəyə bölək. 1, 2, 3,
4, 5, 6, 7, 8, 9 elədi, eləmi? 3, 4, 5, 6, 7, 8, 9. 9 hissəyə böldüm mən bunu. Sonucunu biraz böyük götürək. 9 hissəyə böldüm. Və qalıqda nə qalıb? 5. Yəni bu S-in içərisinə, ki bu S-dir. Bu S-in içərisinə 9 dənə bax bu n-ləri yerləşdirmişəm. Sizin üçün tam aydın olması üçün bu şəkildə izah eləyirəm. 9 dənə n yerləşdirmişəm. Bir də bax bunun kənarında balaca bir hissə qalıb. Bax bu hissə. Bu hissə nədir? Bu 5-dir. İndi bu n-i də z-ə böləndə hər n-in içərisində də 8 dənə z var. Hər n-in içərisində 8 dənə z var. Bax bu n-in birini götürürəm, 8 yerə bölürəm. İndi fərz edin ki, bax burada 8 dənə, daha kiçik çəkməli idim. 8 dənə hissə bölünür və bir dənə kiçik bir hissə qalır burada artıq. O nəyə bərabərdir? O da 6-ya bərabərdir. İndi hər n-in içərisində qalıq nə qədərdir? Hər n-in içərisində bu qalıq var. Z-ə böləndə. Nəyə bərabərdir? 6-ya. Neçə dənə n var? 9 dənə. 9-u vurursunuz 6-ya. Bu qalıqların hamısını toplamaqdan ötürü. Bizə ancaq qalıq hissə lazımdır. 9-u vurursunuz 6-ya. Bu elədi nə? 54. Bir də üstə gəlirsiniz, burada təkcə bir dənə qalıq var idi. 5. Eləyir nə? 59. Bu ümumi qalıqlardır. Topladığımız qalıqlar. 59 elədi. 59. Niyə görə bundan istifadə edirəm? 9-u 8-ə vuranda, bu vuruqların hamısını toplayanda bu 72 eləyir. 72-nin içərisində onsuz da 24 var. 3 dəfədir özdə. Mən 59-u indi 24-ə bölsəm, bu qalıqların özündə içərisində axı 24 var. Qalıqları bir yerə toplayanda biz görürük ki, 24-dən daha böyük bir ədəd elədi. Deməli, onun içərisindəki 24-ləri də çıxmaq lazımdır. 59-un özünü də 24-ə bölürəm, 2 dəfə eləyir. Nə elədi? 48. Yenə də qalıq qaldı nə? 11. Yəni bu şəkil